Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Rusiya ordusunda Ukraynada döyüş meydanında uğursuzluqlara görə yüksək komandanlıq kütləvi şəkildə işdən çıxarılır. Bu barədə Britaniya Müdafiə Nazirliyi məlumat yayıb. Son həftələrdə Rusiya Ukraynaya müdaxilənin ilkin mərhələlərində zəif çıxış etdiyi güman edilən yüksək səviyyəli komandirləri işdən çıxarıb. Rusiya hərbi sistemində ört bastır və günah keçisi axtarmaq mədəniyyəti geniş yayılıb, məlumatda deyilir. Məlumata görə elit 1-ci qvardiya tank ordusuna komandanlıq edən general-leytenant Sergey Kisil Xarkovu almadığı üçün işdən uzaqlaşdırılır. Rusiya Qara Dəniz Donanmasına komandanlıq edən vitse-admiral Igor Osipov aprel ayında Moskva kreyserinin batmasından sonra uzaqlaşdırılıb. Rusiyanın baş qərargah rəisi Valeri Gerasimovun vəzifəsində qalacağı ehtimalı var, lakin Putinin ona güvəndiyi bəlli deyil, məlumatda bildirilib.